Abşeron rayon icra hakimiyyətinin məsul şəxsi Far müəllim mənə qayıtdı ki, bu Əfqan vətəndaşları, şəhidləri, sən bilmirsən, uşaq olmuşsan, bunlar narkoman olub gəlib vuruşublar, ağılları olmayıb. Dünyada insanlar üçün müqəddəs sayılan məkanlar var. Bu məkanlardan biri də qəbristanlıqlardır. Lakin elələri də var ki, onların özləri üçün müqəddəs sayılan heç nə olmadığından nəfslərinə sahib çıxa bilmirlər və belə məkanları qazanc mənbəyinə çevirirlər. Xırdalan qəbristanlığı da belə tamahkar insanların qurbanına çevrilib. Bir qrup Xırdalan sakini buna etiraz olaraq aksiya keçiriblər. Onlar iddia edirlər ki, Xırdalan bələdiyyə sədri Eldar Əhmədov və Xırdalan qəbristanlığının rəhbəri Esmir adlı şəxs qəbristanlıqda yerləşən kimsəsi qəbirləri, xristiyan qəbirlərini və ən acınacaqlısı isə 90-cı illərdə Qarabağ savaşında bizə dəstək olaraq Qarabağda savaşan Əfqan mücahidlərinin qəbirlərini dağıdaraq onların yerlərini müxtəlif şəxslərə satırlar. Məsələ ondan ibarətdir ki, Xırdalan şəhər kənd qəbirsanlığını Xırdalan şəhər bələdiyyəsinin sədri Eldar Əhmədovla və qəbirsanlıq rəhbəri Esmir adlı bir qadınla əlbir olaraq bizim bu Xırdalan şəhər kənd qəbirsanlığında yerləşən 1993-cü ildə Qarabağ döyüşlərində qanlanan, canlanan keçmiş Əfqan vətəndaşları, mücahidləri ki, şəhid olublar, bunların qəbirlərini söküb satırlar. Burada Rus vətəndaşlarının qəbirləri ki var, bunları söküb satırlar, dağırdırlar. Demək, burada yolun hərəkət hissələrini satırlar. Burada sahibsiz olan başdaşlarını, sinə daşlarını götürərək, onların yazılarını pozaraq, onları digər rayonlara çox ucuz məbləğdə sataraq bu qəbirsanlıqdan qazanc mənbəyi kimi istifadə edirlər. Və biz bu barədə şikayət və ərizə versək də rayon rəhbərliyinin qəbulunda olsaq da məsul şəxslərin və mən bu barədə Rafiq Yusubovla da bilirsiniz, sosial şəbəkələrdə var, müraciət eləmişəm, bildirmişəm ki, o da məni hətta şikayətimizə baxmaq əvəzinə, o məni vətəndaş olaraq məni təhqir edib, döyüb, söymüşdür. Və bu barədə prokurorluqda araşdırma gedir. Prokurorluqda araşdırmada mənim əksimə formalaşdıraraq, güya mən özümə qəsd eləmişəm kimi bir qərar qəbul ediblər. Və biz bundan da qərardan şikayət verəcəyik məhkəməyə, o ayrı bir şey. Və indi belə bildirir ki, bu qəbirsanlıqla bağlı rayon rəhbərliyi mən qəbulda olanda dünənləri mənə dedilər ki, məhsul şəxslərdən bu Əfqan vətəndaşları, şəhidləri, sən bilmirsən, uşaq olmuşsan, bunlar narkoman olub gəlib vuruşublar, ağılları olmayıb, yəni narkoman olublar. Abşeron rayon icra hakimiyyətinin məhsul şəxsi Far müəllim mənə qayıtdı ki, sənin 9 yaşın olub onda, o gələnlər hamısı narkoman idi. Və mən qayıtdım ki, o deyək ki, onlar sən deyirsən narkoman idi, bəs Rus vətəndaşlarının qəbirlərini niyə söküb satırsınız? Mənə qayıtdı ki, bəs Rus vətəndaşları da bizim qəbirləri söküb satır orada, nə fərqi var ki? Baxıram ki, rayon icra hakimiyyətinin xəbəri də var. Hətta bu barədə Mübariz Qurbanlı da bizim kənddə bir axsaqqala zəng vurub ki, onu sustur. Onu sustura bilirsə, susturun, bir təri yoluna qoyun. Baxıram ki, Mübariz Qurbanlının da bundan xəbəri var. Yəni, burdan ancaq da bələdiyyə Eldar Əhmədov şəhərdə yer tapa bilmədiyinə görə, məktəblərin, bağçaların həyətini satıb qurtardığına görə, torpaqları satıb qurtardığına görə, burada indi bu abidəmizdə bir iki sok yer qalıb. Onu da başlayıb satmağa, hətta da satırsan bu qədər də dədə Əfqan şəhidinin, mücahidinin, bizim torpaqlar uğrunda könüllü gəlib, canlarından, qanından keçib şəhid olanların sən niyə torpaqlarını, qəbirlərini söküb şey edirsən. Bu barədə rayon təhqiqatçısı da gəlib, mənim şikayətimə baxıb, o gəlib araşdırıb və orada bildirib ki, bunlar indi bir müşok, iki müşok siment alırlar, başlayıblar bərpa etmə işlərini həyata keçirməyə, amma bu bir müddət olacaq. Bir müddətdən sonra bunu da yəni o həyata keçirdəcəklər. O bu xristiyan qəbridir. Bax burada bu qəbristanlıqdır burada. Xristiyan qəbridir. Yolun düz qırağındadır. Buranı götürüblər zibillik eləyiblər. Əlinə kəsənləri, nə bilim burada süpürənlər, yəni təmizlik işə baxanlar bütün zibilləri gətirib tökürlər bunun üstünə. Bununla belə buranı bağlayırlar ki, görüşməsin, gözdən uzaq olsun. Ondan sonra yavaş-yavaş onun dəmirin başlığını götürürlər, sonra hasarlayırlar, bu formada satırlar bunu. Yolun hərəkət hissəsi, içində qəbir də yoxdur. İndi dindirərsən bunu, ki, ölüm var, meydin var, neçəyə deyirsən, deyəcək 3000 manata, 3500 manata. Yaxşı bu pullar hara gedir, kimin cibinə gedir? Bələdiyyə Eldarun, kim girəcək?
qəbirlərini dağıdırlar, yerinə yerli qəbir, yerli insanlara satılır, pul mənbəyi kimi istifadə olunur. Aksiya iştirakçıları bildirib ki, məsələ ictimailəşəndən sonra qəbristanlıq rəhbərliyi dağıtdıqları qəbirləri bərpa edərək güya əvvəldən abadlıq işləri keçirdiklərini bildiriblər. Aksiya keçirən sakinlər məsələ ilə bağlı etirazlarını bildirmək üçün Abşeron rayon icra hakimiyyətinə üst tutublar, lakin istirahət günü olduğundan icra başçısı İradə Gülməmmədovanın qəbuluna düşə bilməyiblər. Bələdiyyə tapşırıram, gedərsiniz Xırdalan bələdiyyəsinin yanına. Çünki bu qəbirsanlıqlar bələdiyyənin bağlısındır. Bəs dünənləri mənə qəbulda olarkən, Azəməm, dünənləri mənə burada qəbulda olarkən başçısının adından mənə zəng vurdular ki, başçı sənə çağırır. Gəldim bura, başçı mənə qəbul eləmədi, əvəzindən köməkçisi Fad Məlim qəbul edir. Fad Məlim mənə qayıtdı ki, orada nə məsələdir, fakt var. Dedim, Əfqan şəhidinin qəbirini, mücahidin gələn döyüşlərdə şəhid olanın qəbirini söküb dağıdıb satırlar, kimsəsiz olduğuna görə. Qayıtdı ki, narkoman olub da gəlib döyüşüb. Narkoman idi, gəlib döyüşüb, ölüb. Sonra dedim, yaxşı, bəs Rus vətəndaşlarının qəbirlərini niyə söküb satırsınız, dağırdırsınız? Qayıtdı ki, onlar da bizim qəbirlərimizi söküb, dağırdır, satırlardı. Yaxşı, belə çıxdı ki, yaxşı eləyirmiş ki. Belə çıxdı ki, başçının köməkçisi başçının adından çıxış elədi. Və mən bunu o ilə əsaslandırdım ki, söz başçının sözü. İradə xanım sözü. Baxın, mənə özünə Rafi Yusufov mənə basıb otağında Ramanla döyür. Sabahları yaxınlaşır. Və o prokurorluqda da ərzə. Prokurorluqda çağıraşdırmaq. Və mənim əksimə formalaşırdı ki, özüm özümə xəsarət etdim ki. Mən gəldim icra hakimiyyətinə. Siz mənə dediniz ki, başçı dərkənar qoyub göndərib Rafi Yusufovun yanına. Mən demirəm ki, bunun üçün məhkumlar sözü. Siz də buradaydınız, Fad mənim də buradaydınız. Dediniz ki, dərkənar qoyub ərzə özə göndərib başçı araşdırılması üçün şəhər icra nümayəndəliyinin rəhbəri Rafi Yusufova. Rafi Yusufov mənə şikayətimə baxmaq əvəzinə mənə təzir eləyib, təhqir eləyib ölümü, dirimi və məni basıb otaqda döyüblər. Bu barədə ekspertiza rəyi də var, bu barədə şey də var, bu barədə sübut da var, görüntü də var. Əzizim, demişəm prokuraturadadır. İcra hakimiyyəti prokuraturanın işinə... Ərziyə belə baxırsınız. Ərzim prokuraturadan... Bu ixtiyarı sizə verən kimdir? Vətəndaşı basıb otaqda döyməyi, təhqir eləməyi... Maraqlısı isə odur ki, gecə-gündüz multikulturallıqdan, tolerantlıqdan dəm vuran hökumətin məmuru Əfqan mücahidini narkoman adlandıraraq Rus bizimkilərin qəbrini dağıdır, biz də onların deyərək vandalizm aktına haqq qazandırmaq istəyir. Ümid edirik ki, aidiyyatı qurumlar bu cinayət aktına qarşı qanun çərçivəsində bir tədbir görər. Kanal 13 olaraq biz də öz növbəmizdə qarşı tərəfin məsələ ilə bağlı mövqeyini işıqlandırmağa hazırıq.